ötən əsrin sonlarında SSRİ-də ipək istehsalının 15% şəklin payına düşürdü. 70-80-ci illərdə rayonda ildə 5-6 min ton yaş barama və ondan 350-400 ton xam ipək istehsal olunub. 150 mindən artıq kəndli ailəsi ipək qurdunun bəslənməsi və barama istehsalı ilə məşğul olub. Şəki ipək kombinatında isə 7 min nəfərə yaxın daimi işçi çalışıb. Kombinat SSRİ-nin 75 müəssisəsinə ipək parça, 84 müəssisəsinə isə ipək sap göndərib. Azərbaycan ipək istehsalına görə SSRİ-də ikinci, keyfiyyətinə görə isə birinci yerdə olub. Amma çox təəssüf ki, 90-cı illərin əvvəllərində ölkədə baş verən hadisələr bu sahiyədə təsirsiz ötüşmədi. Yüz minlərlə insanın əsas gəlir mənbəyi olan ipəkçilik ölkədə tənəzzül etdi. 92-ci ildən sonra demək olar ki, bu tarazlıq pozuldu. Kənd təsərrüfatının özəlləşdirilməsi, bağların fərdi vətəndaşlara paylanması nəticəsində bağlar ləğv oldu. Bir gün demək olar ki, ipəkçilik sıfır səviyyəsinə inib. Bu günlə biz desək ki, baramaçılığı inkişaf elətdirək. 10 il, 15 il lazımdır. Amma onun sayəsində yenə bura dayanmır. Çalışırıq ki, Türkmənistandan, Özbəkistandan, Kitaydan, yəni ipək alınır, işlənilir. İpəkçiliyin ən müsbət cəhəti də odur ki, sənaye və kənd təsərrüfatı kimi iki önəmli sahəni birləşdirir. Həm kənd sakinləri, həm də şəhərdə məskunlaşanlar bundan gəlir əldə edə bilirdi. Ancaq ötən əsrin sonlarında sənaye sahəsi kimi böhran yaşayan ipəkçilik, kənd təsərrüfatının gəlirli sahəsi olan baramaçılığı da yox səviyyəsinə indirdi. Əsas xammal rolunu oynayan tut plantasiyaları əkin sahələrini artırmaq və başqa məqsədlərlə məhv edildi. Görülən tədbirlərə baxmayaraq, Şəki İpək Açıq Səhmdar Cəmiyyəti xammal çatışmazlığı səbəbindən fəaliyyətini dayandırmalı oldu. Bu savxoz təsərrüfatı dağılandan sonra, hamı sərbəst olandan sonra, müstəqil olandan sonra hərə öz kefinə istəyib, onu eləyib. Bugünlərin heç bir rəhbərliyi, heç kəs onu deyənməz ki, sən get imenli bu işlə məşğul ol. Bugünkü vəziyyət Azərbaycanda çox acınacaqlıdır. Yəni, vaxtı ilə dünya şöhrəti qazanmış Şəki ipəkçiliyi üzrə bugün çox sıfır, pis vəziyyətdədir. Yəni, burada həm ixrac, ipək məhsullarının istehsalı, həm ixrac çox acınacaqlı bir vəziyyətdədir. Neftin qiymətinin dünya bazarında birdən-birə aşağı düşməsi ölkəmizdə də qeyri-neft sektoruna diqqəti bir qədər artırdı və Şəki İpək kombinatı da diqqət ayrılan sahələrdəndir. Bu sahənin dirçəldilməsi üçün hazırlanan xüsusi konsepsiya Nazirlər Kabinetinə təqdim olunub. Yəqin ki, dövlət səviyyəsində bu konsepsiyada göstərilən müddalar nəzərə alınaraq bu sahənin inkişafına xüsusi diqqət yetiriləcək və gələcəkdə bu sahənin inkişafı təmin olunmasıdır. Qeyd edək ki, hazırda müəssisənin tam istehsal gücü ilə xam ipək istehsal etməsi üçün ildə 650-700 ton quru barama tələb olunur ki, bu da təxminən 2000 ton yaş barama deməkdir. Nəticədə bu, 50-60 min kəndli fermer ailəsinin mövsümü işlə Şəki İpək Açıq Səhmdar Cəmiyyətində 1000-1200 nəfərin daimi işlə təmin olunmasına imkan verəcək.